Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizlərlə Novruz xonçası yığacaq. Bu səbətimiz diğerlerinden biraz fərqlənir. İki mərtəbə səbət yığacam bugün. Səbətin korpusu isə kardonlandı. Bundan önceki videomuzda hazırladıq bu səbəti. Və linkini açıqlama bölməsində yerləşdirəcəm. Hazırlamaq istəsəniz buyurub baxa bilərsiniz. Səbəti bəzəmək üçün isə mən uzun yarpaqlardan istifadə eləyəcəm. Bu yarpaqların ortasında sim olduğu üçün istənilən formada asanlıqla əyilə bilir. Və gülümüzü də yarpağa uyğun seçdim. Belə uzun yarpaqlardan salxım güllər daha gözəl görünür. Daha sonra isə səbətimizə ağ gül də yerləşdirmək istəyirəm. Çünki səbətin parçası da tünd rəngdir və güllərimiz də tünddür. İstədim biraz rəngin açsın. Gülləri yapışdırdığım hissəyə isə bir ədəd bantik hazırlayacağım. Daha sonra isə səbətimizə Novruz aksesuarları, kəpənəklər, quşlar yerləşdirmək istəyirəm. Sayını artırıb azalda bilərsiniz. Mən yuxarı mərtəbəyə səməni yerləşdirəcəm. Əvvəlcə altına ot qoymaq istəyirəm. Ota əlinizlə biraz yuva formasını verin. Ondan sonra səmənini yerləşdirin. İndi isə xonçamıza kisələrimizi yerləşdirəcəm. Mən belə həsir parça alıb kisələri özüm hazırladım. İstəyirəm sizə də göstərim. Bu parçanın eni yarım metrdir. Uzunluğu yarım metr alsanız, 1 metr alsa sizə bəs eləyəcək. Bir ədəd kisə üçün 25 cm və 20 cm hissələr kəsin. Ortadan qatdalayanda 25 cm qatdalayın və 12 cm-lik kisə alınacaq. Hündürlüyü isə 20 cm-dir. Mən boğazını qatdalayacağım. Əgər qatdalamaq istəmirsinizsə 18 cm uzunluq kifayətdir kisə üçün. Beş ədəd kisə hazırladım mən. Hər birinin boğazını bu formada qatdalayandan sonra milli lent yapışdıracağım. Səbətdə istifadə elədiyim lentdə. Kisələrimizi xonçaya yerləşdirəndən sonra araba suveniri yerləşdirəcəm. Bu suveniri bundan öncəki videolarımızda hazırlamışam və həmçinin içindəki yumurtaların da belə bəzənmə formasının
videoda paylaşmışam. Bundan önceki videolarımıza bakabilirsiniz. İndi isə səmərimizin üzərinə güllər yerləşdirəcəm. Xonçamız artıq tam hazırdır. Novruz bayramınızı təbrik edirəm. Sağ olun, növbəti videolarda görüşənə dək kanalımıza abunə olmağı unutmayın.